tamaşaçılar, sevgili Neftçi ailəsi, Türk Hava Yolları Futbol Mərkəzindən canlı reportajımıza başlayırıq. 53 xalla komandamız ikinci pillədədir və ən yaxın izləyicisi Zaqatala'dan 10 xal irəlidəyik. Səbir diləyirik. Həmin qarşılaşmada Araz Naxçıvan 3-1 hesabı ilə qalib gəlmişdi. Günlərin, həftələrin formada olan stabil futbolçularından demək olar ki, hər oyunda fərqlənir hücumçumuz. 87 İbrahim Novruzov, 41 Samir Əsənov topu nəzarətində saxlayır hələ də. İrşad Tağıyev əks hücum ola bilər indi. Ağdadaş Salyanski və Həbib İsmailov. Həbib, sarı vərəqədir bu. Bu sarı vərəqədir, mütləq. Artıq gecikmişdi Araz Naxçıvanın futbolçusu. Hündür futbolçumuz var, Ağdadaş və İrşad. İrşad yerdə qalır və hakim 11 metrlik zərbə təyin edir. 42-ci dəqiqədə komandamız penalti qazanır. Elşad Tağıyev özü yaxınlaşacaq. Bir də baxırıq. Burada. Onun qarşısını Xəyal Tomarov kəsmişdi. Elşad Tağıyev zərbə və qapçı. Qapçı imkan vermədi qola. Düz mərkəzə vurmuşdu topu Elşad. Vüsal Şabanov ayağı ilə topu dəf edir, amma penalti təkrarlanacaq deyəsən. Xətti tərk eləmişdirsə, baxırıq. Hər iki ayaq olmasa da, heç olmasa biri xəttin üzərində olmalıdır. Biri xəttin üzərində olmalıdır. Sol ayağın haradasa xəttə yaxın olduğunu görürük. İlk zərbəsi zamanı mərkəzi hədəf almışdı. Elşad Tağıyev zərbə və gol! Hesab açıldı 44-cü dəqiqədə. Bu dəfə dəqiq olur. Tağıyev bu dəfə dəqiq olur. Komandamız Anelka sayağı gol sevinci. Aldada bildi qapçını. Fərid Cəfərli topu yenidən mərkəzə qaytarır. Orxan qaydanı pozdu. Həbib İsmailov və sarı vərəqə ilə də cəzalanır. Arasını aydın şəkildə görməlisən. Beləliklə baş hakim Kamran Bey Rəhimov komandaları fasiləyə yolluyor. Ağdadaş Salyanski qola yaxın olub. Qapıya zərbə və top qapıdan keçir. Fərid Kərimzadə fərqləndi. 49-cu dəqiqədə hesabı bərabərləşdirir Fərid Kərimzadə. Fərid Kərimzadədən topu qəbul etdi. Sol ayaqla qüvvətli dəqiq zərbə. Rıza Cəfərov heç nə edə bilmədi. Ağdadaş Salyanski, Həbib İsmailov. Həbib cərmə meydançasındadır. Adnan onun qarşısında və simulyasiya. Əgər vərəqə çıxarsa, Həbib meydandan çıxacaq, uzaqlaşacaq. İkinci sarı vərəqədir bu. Bəli. Sərbəst zərbə təyin edildi. Simulyasiya sarı vərəqə. Bu isə deməkdir ki, komandamız azlıqdadır 65-ci dəqiqədən etibarən. Bayraməli Qurbanov. Top itkisi Oruc Məmmədov. Oruc Məmmədov. 3 futbolçunu keçsə də 4-cüsünə ilişir və sarı vərəqə. Sarı vərəqə. Və daha bir qırmızı vərəqə. Araz Naxçıvan da meydanda azlıqda qaldı. Sarı vərəqənin müəllifi Emil Bayramov. Vəziyyətləri aydın şəkildə görə bilmirik. Faris Xeyrullayev. Faris onun zərbəsi və top qapıdadır. Gol! 64-cü dəqiqə. Komandamız yenidən önə keçir. Faris Xeyrullayev zədələnmə bahasına olsa belə komandamız önə çıxarır yenidən. Futbolçularımız öndədilər. Faris Xeyrullayev, soyuqqanlı davranış, dəqiq zərbə və Yusal Şabanovu məyus edir. 2-1 öndəyik. Təki ciddi bir şey olmasın. Naxçıvandakı maçın revanşını aldı futbolçularımız Əhsən. Təbrik edirik futbolçularımızı, məşqçilərimizi və Neftçi ailəsini.